Akşamınız hayırlı olsun dostlar. Kanalımıza hoş geldiniz. Abone olarsanız da sevinirim. Hiç vakit geçirmeden yeni airdrop olan Berimnal programı hakkında danışmak istedim. Bu program privat programına çok benziyor. İsterseniz bu programı Play Store'dan veya da videonun açıklama hissesinde koyduğum linkten de indirebilirsiniz. Necə qeydən keçilər onu izah edeyim. Bəlkə siz Google Play-ə girdiniz, bunu yüklədiniz öz mobil telefonunuza. Qarşımıza belə kredit account çıxır. Burada bəzilərində Amerikan bayrağı, bəzən də Türk bayrağı göstərilir. Həmin yerə vurub oradan Azərbaycanın bayrağını seçirik. Telefon nömrəsinin qarşısına qeyd edirik. Amma unutmayın, başında 0 yazmırıq. Sonra send pin olan düyməni basırıq. Telefonumuza bir SMS gəlir. Həmin o SMS-də göstərilən rəqəmləri pin olan yerə yazırıq. Daha sonra Gmail adresimizi və özümüzə bir dənə istifadəçi adı seçirik. Və ən axırda da sign up düyməsini basırıq. Bu program necə istifadə olunur? Səcə onun haqqında da danışıb. Deməli, biz sign up düyməsi basıb program açılan kimi Redeem Tokens deyən belə bir yazı gəlir. Biz burada mən sizə verdiyim kodu yazırsınız. Videonun açıqlama hissəsində göstərəcəm. 71CC14A2. Deməli, bunu yazdığınız təqdirdə sizə 5 dollarlıq token hesabımıza daxil olur. Program necə istifadə olunur? Onun haqqında biraz izah edeyim. Eyni dediğim kimi pivot programına bənziyir. Deməli daxil oluruq Berimnal programına. Demə program açıldı. Ən aşağıda bu ikinci sırada görürsünüz bu market hissəsi var. Oraya girirəyik. Və görürsünüz bu yuxarıda 5 dollar 30 sent yazılıb. Yəni mənim artıq 5 dollarlıq balansımda token var. Bu Berim tokeni var. Demə bu nə vaxt borsaya çıxdığı təqdirdə bu Berim tokenləri biz onu istədiyimiz Bitcoin-a, Ethereum-a alıb satıb çevirə bilərik. Bu aşağıda ən birinci gözü home düyməsi var. Ora girdiyimiz təqdirdə pivotda olduğu kimi eyni məntiqdir. Qarşımıza xəbərlər çıxır. Gördüyünüz bu xəbərlərin altında bull və bear düyməsi var. Biz onların üzərinə tıxlayırıq və tıxladığımız təqdirdə bizə tokenlər verirlər. Daha əvvəl oxuduğum üçün indi mənə vermədilər. Siz üzərinə vuran kimi isə tokenlər daxil olacaq. Bir də burada quiz düyməsi var. Bu quiz düyməsinə girdiyimiz zaman pivotdan fərqli olaraq bizə bir deyək ki, mətn verir. Bu mətni altında bizə sual işarəti test verib 4 dənə seçənək verir və bu seçənəklərin bir dənəsi doğrudur. Bu doğru cavabı isə bu mətni oxuyaraq tapa bilərik. Məsələn, burada deyilir ki, Böyük Göllər Bilim Mərkəzi Qvelland şəhər mərkəzində böyük bir müzey və eğitim tesisi keçdiyimiz günlərdə 13 Kasım başlayaraq mərkəzə gələn səyahətçilər giriş ücreti için ödeme şekli olarak Bitcoin kullanabileceği açıklandı. Mərkəzin CEO'su Christian Elonger, kurumun yerel bir blok ekosisteminin büyümesini kolaylaştırmak için kripto para kabul edilmesi başlamaya karar verdiğini söyledi. Yani biz həmin mətni oxuyaraq kısaca mətn içindeki sualın cavabını tapıb və lazımı xana işarətləyirik. Gündə təxminən belə 10-a yaxın bizə suallar verirlər.
Free Vote'dan fərqli olaraq, yəni bizə həmin o verilən mətnləri oxumamızı bizi məcbur edir. Siz özünüz də hansısa bir dostunuzu dəvət etdiyiniz zaman həmin o referansdan sizə 5 dolar, yəni dəyərində olan 100 birim gələcək. Necə dəvət edirik? Deməli, ən aşağıda sağ tərəfdə mi düyməsini basırıq. Burada görürsünüz, Invite Friends var. Oraya girdiyimiz zaman bu aşağıda, ən aşağıda bizim kodumuz göstərilir. Həmin kodu kopyalayıb dostunuza göndərə bilərsiniz və yaxud da buradan birbaşa elektron e-mail vasitəsilə ona ata bilərsiniz. Ümumiyyətlə, mən bunların qruplarını bugün araşdırdım. Bu, qısa zamanda orada yazılmışdı ki, bir həftə içində bu artıq borsaya girməlidir. Borsaya girdi təqdirdə artıq biz bunu istədiyimiz pula çevirib öz bank hesabımıza göndərə bilərik. Hələlik üz olun. Başqalarını da, dostlarınızı da, tanışlarınızı da dəvət edir. İndi inşallah bu borsaya çıxdığı zamanda yeni bir video çəkəcəm. Oradan necə bunu satmaq lazımdır, öz bank kartımıza necə köçürəcək, o vaxtda əlavə məlumat verəcəm. Hamınıza uğurlar dostlar. Videonun açıqlama hissəsində link qoyuram. Həmin linklə daxil olursanız bizə də biraz maddi olaraq köməyiniz dəymiş olar. Kanalıma abunə olmağı yaddan çıxartmayın. Gecəniz xeyirə qarşı. Sağ olun.